Milli Hidrometeorologiya Xidmətindən aldığımız məlumata əsasən bugün Bakı və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə qısa müddətli çiskin hava müşahidə oluna bilər və gecə və səhər saatlarında arabir duman olma ehtimalı, yəni zəif duman olma ehtimalı çoxdur. Havanın temperaturu 15 dərəcəyə qədər isti olacaq, axşam isə 5-8, bəzən 7 dərəcəyə qədər enəcək. Cənub-qərb küləyi əsəcək, 15 metr/saniyə sürətlə və güclə hərəkət edəcək. Atmosfer təzyiqi 766 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət isə həm gecə, həm də səhər 75-85% olacaq. Bölgələrimizə keçid alırıq. Naxçıvan şəhəri, Culfa, Ordubad, Şahbuz, Şərur, Sədərək bu ərazilərdə bugün demək olar ki, yağıntılar yoxdur. Əsasən yağmursuz keçəcək. Havanın temperaturu 20 dərəcəyə qədər isti olacaq. Bəli, bu temperaturu əks elətdirən əsas bölgələrimizdən biri budur. 20 dərəcə isti olacaq. Şərq küləyi əsəcək, 5-10-15 metr/saniyə sürətlə və güclə hərəkət eləyəcək. Dağlıq Qarabağ ərazisində, ümumiyyətlə Qarabağ ərazisində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Daşkəsən, Gədəbəy və Göygöl rayonlarında, Ağdam, Füzuli ərazilərində bugün dağlıq ərazilərdə bəzi yerlərdə qısa müddətli yağıntılar olsa da çox şiddətli olmayacaq. Əsasən yağmursuz keçəcək, şərq küləyi əsəcək, 5-10-15, bəzən 20 metr/saniyə sürətlə və güclə hərəkət eləyəcək. Havanın temperaturu isə 13 dərəcəyə qədər, bəzən 18 dərəcəyə qədər isti olacaq və günün gedişatında arabir duman olma ehtimalı var. Eləcə də Kəlbəcər, Qubadlı, Zəngilan, Laçın, Cəbrayıl bu ərazilərimizdə də demək olar ki, eyni hava şəraiti müşahidə olunur. 13 dərəcə isti olacaq, şərq küləyi əsəcək, 5-10-15 metr/saniyə sürətlə və güclə hərəkət eləyəcək. Əsasən yağmursuz olacaq, amma dağlıq ərazilərdə qısa müddətli yağıntılar gözləniləndə gecə və səhər saatlarında arabir duman olma ehtimalı çoxdur. Qərb bölgəsinə keçid alırıq. Qərb bölgəsində də bugün şərq küləyi əsəcək, 5-10-15 metr/saniyə sürətlə və güclə hərəkət eləyəcək. Havanın temperaturu 17 dərəcə isti olacaq. Əsasən yağmursuz olacaq. Qısa müddətli yağıntılar ola bilər, lakin intensivləşməyəcək günün gedişatında və yenə bu ərazimiz üçün də gecə və səhər saatlarında qısa müddətli duman olma ehtimalı çoxdur. Şimal bölgəsi isə həm temperatur cəhətdən, həm də küləyin istiqaməti cəhətdən biraz daha sürətli və güclü göstərən bölgələrimizdən də belə ki, əsasən yağmursuz keçəcək, dağlıq ərazilərdə qısa müddətli yağıntılar ola bilər və bununla bərabər şərq küləyi 15-20 metr/saniyə sürətlə və güclə hərəkət eləyəcək. Ona görə biraz daha soyuqluq hiss olunan bölgələrimizdən biri şimal bölgəsidir. Havanın temperaturu dağlıq əraziləri 0-5 dərəcəyə qədər şaxtalı olacaq. Səhər saatlarına doğru, yəni daha çox günün birinci yarısı və axşama doğru biraz daha temperatur artacaq. Bölgə ərazisində isə 12-17 dərəcəyə qədər isti olacaq, bəzən 18 dərəcəyə qədər arta bilər. Lakin axşam saatlarında həm küləyin istiqamətinə görə, həm də dağlıq ərazilərdəki qısa müddətli yağıntılara görə temperatur da getdikcə aşağı enəcək. Ona görə biraz daha soyuqluğu hiss eləyə bilərsiniz. Mərkəzi Aran bölgəsinə keçid alırıq ki, Mərkəzi Aran bölgəsi də bugün 20 dərəcə isti hava şəraitini keçirən bölgələrimіздəndir. Belə ki, əsasən yağmursuz olacaq, xüsusi bir yağıntı gözlənilmir, qısa müddətli yağıntılar da gözlənilmir. Lakin bölgənin bəzi ərazilərində arabir çiskin ola bilər və gecə səhər saatlarında qısa müddətli duman olma ehtimalı var, amma xüsusi yağıntılı bir gün gözlənilmir. Şərq küləyi əsəcək, 5-10-15 metr/saniyə sürətlə və güclə hərəkət eləyəcək. Son olaraq Cənub bölgəsinə keçid alırıq. Cənub bölgəsində də bugün 17-18 dərəcə isti olacaq, 5-10-15 metr/saniyə sürətlə və güclə hərəkət edən şərq küləyi var. Xüsusi yağıntılı bir gün deyil, əsasən yağmursuz keçəcək, lakin dağlıq ərazilərə daxil olmaqla bəzi yerlərdə qısa müddətli çiskinli və yağıntılı ola bilər ki, bu da intensivləşməyəcək. Havanın temperaturu ümumidə qeyd etdiyimiz kimi 12-17 dərəcə isti olsa da, axşam saatlarında həm dağlıq ərazilərdə, həm də ki, bölgə ərazisində temperatur getdikcə aşağı düşə bilər. Belə, əsas etibarilə günün gedişatında havanın temperaturu 19-20 dərəcə olan bölgələrimiz Mərkəzi Aran bölgəsi və eyni zamanda Naxçıvan bölgəsi, digər bölgələrimizdə isə 13 dərəcədən başlayır və gün boyu davam edir. Axşam saatlarına doğru isə temperatur getdikcə aşağı enir, külək olma və duman olma ehtimalı da çoxdur. Bunu mütləq nəzərdə saxlayın. Bizim isə çatdıracağımız əsas məlumatlar və informasiyalar bunlar idi. Əsasən həm havanın gedişatı nə bayram ab-havasına, nə də ki, bu tətil günlərinə, nə də ki, sizin əhvalınızın xoş keçməsinə mənfi təsir göstərməsin. Gününüz xoş keçsin. Biz indi qısa bir fasilə keçid alırıq, daha sonra proqramımız öz axarında davam eləyəcək.